Qarabağ Azərbaycandır. Bax, bu şüar altında bizim gənclərimiz birləşərək Azərbaycanın haqq mövqeyini, Qarabağ həqiqətlərini dünyaya çatdırırlar. Bugün biz sosial şəbəkələrdə görürük gənclərimizin fəallığını. Onlar müxtəlif video şaxlar hazırlayırlar. Onlar müxtəlif hashtaglərlə Qarabağ həqiqətlərini dünyaya yayırlar. Onlar ermənilərin uydurduğu feyklərə qarşı qətiyyətli mübarizə aparırlar. Bunlar informasiya mübarizəsində gedən gənclərimizin fəallığıdır. Bundan əlavə gənclərimiz hər zaman Qarabağın müdafiəsinə qalxmağa hazırdılar. Yəni ön cəbhədə mübarizə aparmağa hazır olduqlarını nümayiş etdirirlər. Arxa cəbhədə də həmçinin ən azından məsələn misal üçün humanitar yardımları götürək. Bugün gənclərimiz əskərlərimizə, hərbçilərimizə də lazım olan ərzaqlardır, digər ləvazimatlar olsun, onları göndərirlər və bugün gənclərimiz çox fəaldılar. Eyni zamanda Azərbaycan gəncliyinin fəallığını özündə nümayiş etdirən Azərbaycan Respublikası Gənclər Fondunun da rolunu biz xüsusi qiymətləndirə bilərik. Elə dünən onların Facebook səhifəsində baxırdım, izləyirdim, gördüm bu son günlərdə onlar bu hadisələrlə bağlı olan bir neçə paylaşımlar ediblər, istər video çarxlar olsun, istər statuslar olsun, gənclərimiz Gənclər Fondunun dəstəyi ilə irəliyə gedirlər. Daha konkretləşdirsək, hansı layihələrlə bu günlərdə onlar seçiliblər və ya planda nələr var? Studiyamızın qonağı ilə Azərbaycan Respublikası Gənclər Fondunun icraçı direktoru Fərid Cəfərov bizim qonağımızdır. Xoş gəlmisiniz. Fərid bəy, sabahınız xeyir. Biz hamımız bilirik ki, 2020-ci il bizim üçün belə baxanda bütün dünya üçün çox orijinal bir il oldu. Bizim üçün hətta müsbət də il oldu, çünki müharibə oldu və biz torpaqlarımızı geri alırıq. Amma bu əlbəttə ki, öz fəsadlarını da əsas da pandemiyanın səbəbləri bizim tələbələrimizin, abituriyentlərimizin üzərində göstərdi. Çox gənclərimizin dərslərində bəzi dəyişikliklər oldu. Mənə maraqlıdır. Ümumiyyətlə, gənclərlə bağlı nə planlarınız, nə layihələriniz var? Nə düşünürsünüz gələcəklə bağlı? Çox sağ olun Dəniz xanım. Əgər icazə versəydiniz, gələcəkdən danışmazdan əvvəl indiki vəziyyəti bir qədər şərhlərimlə təhlil edərdim. Ki bu günləri ölkəmizin üzləşdiyi bu yeni mərhələ Ermənistan təcavüzü qarşısında Azərbaycan gəncliyinin böyük bir fəallığını görürük. Və sizin də sujetdən və Tofiq bəyin də təqdimatında qeyd etdiyi kimi Azərbaycan gəncliyi bugün hər yerdədir. Ön cəbhədə əsgər zabit kimi, arxa cəbhədə təbliğat aparan, ictimai maarifləndirmə aparan, eyni zamanda həssas ailələrə dəstək verən bir qüvvə kimi və əlbəttə ki, unutmaq olmaz, virtual cəbhədə, bu yeni terminlər artıq istifadə edir, virtual cəbhədə düşmənin nankör qara piyarını dağıdan bir qüvvə kimi, silah kimi. Bugün Azərbaycan gəncliyi doğrudan da bu hadisələr fonunda çox vətənpərvər və milli ruhda yetişmiş bir gənclik kimi özünü biruzə verdi. Təbii ki, bu da səbəbsiz deyil. Bunun da əsas səbəbi bugün ölkədə həyata keçirilən, dövlət başçısı İlham Əliyev tərəfindən həyata keçirilən milli gənclər siyasətinin bir növ bəhrəsidir. Çünki milli gənclər siyasətinin qayəsində əsas prinsip gənclərimizin vətənpərvər ruhda yetişməsidir. Və sizi inandırım ki, bütün dövlət qurumları, gənclər siyasəti ilə məsul olan bütün dövlət qurumları, o cümlədən Gənclər Fondu da bütün fəaliyyətimizdə, hətta təhsil layihələrimizdə belə bu prinsipi əsas tuturuq. Və bugün doğrudan da dövlət başçısının bu siyasətinin nəticəsidir ki, qeyd etdiyim kimi, gənclərimiz hər yerdə, yəni bu hər hansı bir inzibati resurslarla idarə olunan bir proses deyil qətiyyən. Bu sadəcə olaraq gənclərimizin içindən gələn bir sevgidir, bir duyğudur və onları bu fəaliyyətdə belə aktiv olmağa sövq edən bir qüvvədir. Və bu baxımdan təbii ki, Gənclər Fondu olaraq mütəmadi şəkildə gənclərimizlə təmasdayıq, gənclər təşkilatları ilə təmasdayıq. Sizin sujetdə bəzi gənclər təşkilatlarının deməli, fəaliyyəti barədə qısa məlumat verildi və onların fəaliyyətini dəstəkləyirik. Eyni zamanda fəaliyyəti üçün yeni layihələrini, yeni təşəbbüslərini müzakirə edirik. Demək olar ki, bir neçə gün əvvəl daha bir görüşümüz olmuşdu gənclər təşkilatları. Bu mütəmadi davam edən bir fəaliyyətdir ki, demək olar ki, həftədə bir neçə dəfə onlarla görüşürük, fikir mübadiləsi aparırıq və yeni daha nələr edilə bilər və nələr edilməli üzərindən danışırıq. Bugün gənclər təşkilatlarının həyata keçirdiyi çox mühüm layihələr var. Yəni ölkəmizin istər pandemiya ilə mübarizə ilə bağlı, istərsə də müharibə şəraitində ölkəmizdə, cəmiyyətimizdə ümumiyyətlə vətənpərvərlik ruhunun yüksək saxlanılması ilə bağlı. Yaxşı vurğuladınız bu vətənpərvərliklə bağlı. Mən xatırlayıram ki, 2019-cu ilin oktyabrında düz bir il əvvəl sizin bir açıqlamanız oldu ki, 2020-ci ildə siz gənclərin startap və innovativ layihələrinə kredit şəklində maliyyə dəstəyi olmağını özündə ehtiva edən planlarınız var idi və tez-tez bizim studiyamızın qonaqları olan Gənclər Fondunun nümayəndələri xüsusən də vətənpərvərlik layihələrinə sizin diqqət ayırmağınızı vurğuluyorlar. Xüsusən də bu dövrdə bu daha vacibdir. Bununla bağlı gerçəkləşdirdiyiniz və eyni zamanda planda olan layihələr nələrdən ibarətdir?
Tofiq Bey, əslində dediyim kimi, bütün layihələrin məğzində məhz vətənpərvərlik durur. Hı-hı. Hətta Gənclər Fondunun cənab prezidentin göstərişi ilə xaricdə təhsillə bağlı bir proqramı var. Hansı ki, ötən il artıq başlandı və 50-yə yaxın gəncimizin xaricdə nüfuzlu ali təhsil müəssisələrində təhsil xərcinin maliyyələşdirilməsi fond tərəfindən həyata keçirilir. Bu proqram çərçivəsində belə Dəniz xanım vətənpərvərlik qırmızı xəttlə gedən əsas məsələdir. Yəni gənclərimiz bu proqramın qalibləri öz təhsil alacaqları ölkələrə yollanmazdan əvvəl onlar 2 həftəlik intensiv sessiyalara cəlb olunur. Həmin sessiyalar dövlət qurum rəhbərləri ilə eyni zamanda tanınmış tarixçilərlə və digər insanlarla görüşlər idi ki, burada da məqsəd dövlətçilik, mədəniyyətimiz, tariximizlə bağlı gənclərimizin məlumatlığının artırılması. Və bugün mən sizə bir söz deyim ki, həmin gənclərimizin əksəriyyəti bizə müraciət edərək, bilirsiniz ki, xarici ölkələrdə bizim diaspora təşkilatları tərəfindən müxtəlif dəstək aksiyaları keçirilir. Biz həmin gənclərimizi təbii ki, daim diqqətdə saxlayırıq və həmin gənclərimiz həmin aksiyalara özləri öz təşəbbüsləri ilə, hətta başqa şəhərlərdə, başqa ölkələrdə olduqda belə yollanırlar. Bu, yəni bir növ vətənpərvərlik hissi gənclərimizin vətəndaşlarımızın içindən gələn bir proses. Demək, bu həm ön planda gedir, bəli, həm də informasiya mübarizəsində bəli. Də gedir. Mənə bir məqam maraqlıdır, Fərid bəy. Biz bilirik ki, bəzi proqramlar var ki, onlar məsəl üçün tələbələr əgər gedirsə, hətta bu Amerikanın Fulbright proqramında da belədir. Əgər o proqramla gedirsənsə, sən daha sonra qayıdıb həmin vətənində 2 il işləməlisən. Məsəl üçün, əgər sizin qeyd elədiyiniz kimi 50 nəfər tələbəni ki, təmin eləmişsiniz təhsillə, onlar bitirəndən sonra deyək ki, qalıb xaricdə öz gələcəklərini Azərbaycanın deyək ki, siyasətini belə deyək mədəniyyətini yayaraq yaşaya bilərlər mi? Yoxsa onlar mütləq qayıdıb bir neçə il burada qalmalıdırlar? Yox, əslində bu proqramın özəlliyində ondan ibarətdir ki, gənclərimizin, yəni bu proqramın benefisiarlarının geri bitirdikdən sonra mütləq şəkildə müəyyən müddətlik Azərbaycana gəlməsi ilə bağlı hər hansı bir öhdəlik yoxdur. Və burada da təbii ki, müəyyən bir məntiq var. Məntiq ondan ibarətdir ki, həmən şəxs, yəni təbii ki, burada həmən gəncin qalıb orada nə işlə məşğul olmasında fond tərəfindən izlənilir diqqətlə, hətta bitirdikdən sonra belə. Həmən şəxs öz ixtisası üzrə daha yaxşı, daha aparıcı deyə beynəlxalq təşkilatda mı, yaxud da transmilli hər hansı bir şirkətdə mi iş tapacaqsa, təbii ki, biz onun əksinə orada qalmaqdır. Yəni, əlbəttə ki, olur. Güclü bir gözəl gələcəyi, parlaq gələcəyi olur. Nəyə ki, xaricdə Azərbaycan Dövlət Gənclər Fondu Azərbaycanda 2019-cu ildə 662 tələbənin təhsil haqqını ödəyib. Bu, bilirsən, necə gözəl bir faktor. Yəni, bunun imkansız şəxslər var, hansılar ki, bu təhsil haqqını ödəyə bilmirlər və bu missiyanı siz üzərinizə götürmüşsünüz və bugün də davam etdirirsiniz. Keçək indi digər məsələlərə, informasiya mübarizəsindən biz toxunaq. Əlbəttə, bugün gənclərimizin fəallığını biz sosial mediada, sosial şəbəkələrdə çox gözəl görürük. Çox şadıq ki, bir neçə dillərdə bu mübarizəni onlar davam etdirirlər. İstər rus mediası üçün, istər ingilis dilində, fransız. Sizin fond olaraq gənclərimizin məsələn informasiya müharibəsində dəstəyiniz nədən ibarətdir? Tofiq bəy, bu mübarizə, informasiya müharibəsi əslində gənclərimizin vətənpərvər olmaqla yanaşı digər xüsusiyyətlərində önə çıxartdı. Yəni, gənclərimiz kifayət qədər məlumatlıdırlar, savadlıdırlar. Çünki sizin dediyiniz kimi bir neçə dillərdə bu kontentləri hazırlayıb paylaşırlar. Və eyni zamanda geniş dünya görüşünə malikdirlər. Harda, kimə, necə müraciət etmək lazımdır, hansı hissələrə, hansı səhifələrə daha çox diqqət yetirmək lazımdır və s. Bugün bizim ölkə gəncliyinin sosial şəbəkə istifadəçilərin gücü ilə bilirsiniz ki, bir sıra uğurlar da əldə olundu sosial şəbəkələrdə. Bəzi hashtaglər var ki, onların bir neçə gün dünya sosial şəbəkələrində, xüsusilə də Twitterdə trend olmasına nail olundu. Gəncə ilə bağlı ritimləri. Gəncə üçün dua elə, məsələn, Qarabağ Azərbaycandır, Ermənistana inanma kimi hashtaglər milyonlarla paylaşım və bu paylaşımlar nəticəsində də bütün dünya, beynəlxalq ictimaiyyət bunu görür. Bilirsiniz, düşmən Ermənistan kifayət qədər həm cəbhə xəttində riyakarlığını üzə verir. Eyni zamanda informasiya müharibəsində də kifayət qədər riyakar və alçaq bir oyun oynamaqdadır. Bilirik ki, bu hər zaman olub və Ermənistan hətta özünün törətdiyi cinayətlərin fəsadlarını, şəkillərini bütün dünyaya və bugün də gördük. Gəncədə olan dağıntıları sanki Stepanakertdə olan dağıntı kimi dünyaya təlqin etməyə çalışırdı. Gülməlidir həqiqətən. Təbii ki, gülməlidir və burada gəncliyimiz doğrudan da çox böyük bir iş gördü. Bu faktları araşdırdı. Bilirsiniz ki, ayrı-ayrı qruplar var və Gənclər Fondu olaraq da təbii ki, gənclər təşkilatlarına bu yöndə istiqamət və dəstək verməyə davam edirik. Amma dediyim kimi, bütün bunların kökündə
gənclərimizin özünün içindən gələn bir vətənpərvərlik var. Və bugün doğrudan da həm cəhbədə, həm ön cəhbədə, həm arxa cəhbədə gənclərimizin bu qədər vətənpərvər olmasının əsasında da bir daha Milli Gənclər Siyasəti və dövlət başçısının gənclərə olan münasibətidir. Yəni, ən azından və bizim Milli Gənclər Siyasətini digər ölkələrdən fərqləndirən xüsusi bir məqam da var, Tohid bəy, ki bu da dövlət başçısı tərəfindən, demək olar ki, bütün çıxışlarında son zamanlar siz də fikir vermişsiniz, gənclərə xitab etməsi, gənclərə müraciət etməsi və bu gənclərdə təbii ki, müəyyən bir stimul da yaradır. Yəni, bir məsələ onlar üçün hər hansı bir tədbirlər, proqramların həyata keçirilməsi, digər tərəfdən... Hansısa məsuliyyəti bəli, olaraq aşılır. Məsuliyyət həm də bilirsən, bir dayaq var, xəbər inam var və bu bir stimulu siz çox gözəl qeyd etdiniz. Biz toxunduq sizinlə artıq müharibə məsələsində, informasiya müharibəsi məsələsində. Amma unutmayaq COVID-i. COVID-i unutmayaq. Çünki mən 13 sentyabrda Gənclər Fondunun Facebook səhifəsində bir video şarxı gördüm. Psixoloji sağlamlığımızı qoruyaq adı altında. Yəni, burada xüsusən siz vurgu etmişsiniz məhz o insanların o gərgin psixoloji durumundan azad olması üçün biraz daha adekvat, daha normal. Hansı layihələr görürsünüz, hansı işlər görürsünüz məhz COVID-lə bağlı marifləndirici olsun insanları bununla bağlı məlumatlandırmaq üçün? Pandemiya ilə mübarizədən danışanda mən istəyərdim gənclərin bu istiqamətdəki fəaliyyətinə toxunum və ondan sonra Gənclər Fondu barədə də qısa məlumat verim. Pandemiya ilə mübarizədə də gənclərimiz könüllü kimi ön cəhbədə fəaliyyət göstərilir. Mart ayının sonundan etibarən Cənab Prezidentin hətta bir müraciət olmuşdu ki, gənclərə könüllü kimi bu fəaliyyətə qoşulsunlar, dövlətə dəstək versinlər və bütün ölkədəki könüllü təşkilatları, ki bunların sayı artıq 20-yə yaxındır, birləşərək bir könüllülərin əlaqələndirmə mərkəzini təsis etdilər və mən sizə inanırım ki, bugün hətta belə ölkənin 56 rayonunda, martın sonundan bugünə kimi, hətta bugünə davam etməli, ölkənin 56 rayonunda mindən yuxarı könüllü gündəlik olaraq müxtəlif layihələr həyata keçirirlər. Bunlar həm ictimai marifləndirmədir, onlar arasında bir qədər innovativ layihələr də var. Məsələn, könüllülər var ki, onlar hər məhləyə, hər küçəyə təhkim olmuş könüllülər var və onlar öz, deməli, həmin məhlədə, həmin küçədə yaşayan ahıl-tənha vətəndaşlarımıza dəstək verirlər. Onlar üçün, məsələn, lazım olan alış-verişlərin edilməsində, hətta zibillərin atılmasında, yəni hər məhləyə demək olar ki, könüllülər təhkim olunublar və eyni zamanda müəyyən sosial işlərdə də həmin insanlara dəstək verirlər. Gənclər Fonduna gəldikdə, fond ilə pandemiyanın ilk günlərindən UNICEF ilə BMT-nin uşaq fondu ilə birlikdə böyük bir layihəyə başladı. Bu, marifləndirmə layihəsi idi. Ki, bu layihə çərçivəsində siz dediyiniz kimi o cür multimedia materialları hazırlandı və həm sosial şəbəkələrdə, həm də şəhərimizdəki böyük, deməli, video monitorlarda nümayiş olundu. Çox gözəl. Çox gözəl. Əslində, gənclərin bu yaşdan belə hazırlanması, əməyə öyrədilməsi məncə çox gözəldir. Onlar daim işə hazır olacaqlar, mütəxəssisləşəcəklər. Görün, nə qədər işlər görür. Çox sağ olun. Gənclər Fondu nə qədər 4500-dən çox layihə keçəkləşdirib, yalaşdırıb. Məncə, böyük uğurdu. Təşəkkürlər, Fərid bəy. Çox sağ olun, təşəkkür edirəm. Bax, belə dostlar, gənclərimiz hər yerdə fəaldırlar, sosial şəbəkələrdə də fəaldırlar. Biz bunu xüsusilə vurğuluyuruq sosial mediada gənclərimizin informasiya mübarizəsində, ermənilərin feyklərinə qarşı mübarizəsi, Qarabağ həqiqətlərini dünyaya çatdırması uğrunda etdikləri göz qabağındadır. Uğurlar arzu edirik sizə. Yəni indi sosial mediada olan digər hansı yeniliklər var, Şayqi çatdıracaq.